Hamıya salam. Bugün sizlere skuterde arka eyleç kalotkası ve arka teker nece sökülür onu göstereceğim. Evvelce arka tormuzu temizleyen bu kaykanı boşaltırız ki teker yerinden rahat çıksın. Eyleci temizleyen kaykanı boşalttır. İndi ise geçecek ikinci hisseye. Teker çıkartmak için kurjiter sökülmelidir. Burada olan iki boltu açırız. 12 galufka vasitəsilə. Kurşu iteri saxlayan dəmirləri boşaltdıq. Sonra isə burada olan 3 tane boltu 10 açarın köməyi ilə açırıq. Açar galufka fərqi yoxdur. Kurşu iteri saxlayan 3 ədəd boltu sökəndən sonra kurşu iteri arxaya çəkirik, çıxır. Sonra isə bu amortizatoru saxlayan bu bir ədəd boltu 12 açar vasitəsilə açırıq. Amortizatoru saxlayan boltu da açırıq. Budur, amortizatoru çəkirik arxaya. Sonra isə arxa qolu saxlayan bu 2 ədəd boltu açırıq. Onu da 12 açarın köməyi ilə. Bu boltları da açtık. Yukarıdaki bolt kısa olur. Aşağıdaki ise uzun. Aşağı bolt. Bu da yukarı bolt. İse arka tekeri açalım. Arka tekeri açmak için altına bir böyle tahta parçası zat koymak lazımdır ki fergi yok ne olur olsun. Yani ki teker fırlanmasın. Sonra 21 galufka vasıtasıyla arka tekerin kaykasını açırım. Arka tekerin kaykasını açtık. Bunu buradan çıkartırız. Amortizatörü arkaya çekerek bu tekeri saklayan kolu buradan çıkartırız. Kolu çıkartırız. Kolun içinde bir adet burada futulka var. Yani bu bakın ki düşü bitmesin. Bunun burasında da bir adet futulka var. İndi isə təkəri çıxartmaq üçün təkəri biraz boşaltmaq lazımdır. Yoxsa buradakı dəmirdən keçmir. Bir də ki arxa kırla məşət elədiyi üçün arxa kırlanı boşaltmaq üçün buradakı iki boltu açırıq. 8 açarın köməyidir. Buradan çıxan bolt uzundu. Bunun yanındaki ise bu kısadır. Şimdi ise tekerin havasını bırakıp arka tekeri yerinden çıkartabiliriz. Arka teker çıktı. Tormozunu kalotkan çıkartmak için bunu buradan böyle dartırız. Özü çıkar. Bu vaziyette. Bu kadar koymamıştan evvel bunun içini benzinle veya temiz eskiyle silin ki temiz olsun. Tormozun yaxşı işlemesi için burada olan bunu açırıq. Sonra burada bolt var, 8 bolt. Bu boltu açırıq. Onu açandan sonra tormozu idare eden dəmiri oradan çıxartırıq. Dəmiri çıxartırıq. İndi isə
Bunu buradan çekirik ve çıxır. Bunları indi təmizləyib yağlayaq ki, tormoz sistemi rahat işləsin. Tormozu hərəkət etdirən mexanizmanı yuduq və bunları yağlayaq və yerinə salaq. Yağ yüksək temperaturlu yağ götürün. Adi litol yağı zat yüksək temperaturda olanda su kimi əriyib gedir. Yəni yüksək temperaturlu yağ vurun ki, bunun bu hissələrinə yəni əriyib getməsin, su kimi olmasın. Bunu yağladıq və çıxartdığımız yerinə salaq. Burada qalan artıq yağları silə bilərsiniz. Həmin mexanizmanın arxa tərəfində olan qolu da yerinə taxaq. Bunu biraz oyca dartın. Qolu keçirin. Hazır. Və 8 boltunu yerinə bağlayın. Bir az da yağ bu hissələri bıraq ki, bunun iç hissəsinə. Bu hissəsinə. Bir də bunun bu yanlarına qalıqda yaxşı hərəkət etsin. Xüsusda az bunu. Qalıqdan yerinə taxmaq üçün bu vəziyyətdə eləyik. Yuxarı hissəsini keçirəndən sonra aşağı hissəni. Biraz daha artıq yerinə basırıq və oturur. Yaxalatqanı taxdıqdan sonra arxa mexanizmanın yerinə bağlayıq. Bu butulkasını keçirək. Bunu özümüzə çəkək. Burcunu arxaya dartaq və boltu keçirtək bura. Sonra qaykasını bağlayaq. Bu özü bu tərəf olur. Hələliyi çox sıxmayın. Axırda təmizləyəndə onu göstərəcəm sıxmanın qaydası. Bu hissəni yüngülcə yağlayın. Bir də ki, diski yerinə taxmamışdan qabaq bu barabanın içini şükürka vasitəsilə narın şükürka olsun. Yəni buralara cızmasın çox. Bunun vasitəsilə buraları sürtün ki, üstünün sürüşkənliyini artır. Çox sürtməyə ehtiyac yoxdur. Biraz sürtsəz də. Sonra bunun için təmiz əskiklə silib yerinə taxırıq. Təkər yerinə taxmamışdan qabaq havasını boşaltır ki rahat keçin. Yoxsa buradakı dəmir ilişir. Təkəri yerinə keçirdikdən sonra bu butulkanın yerinə salaq. Fərqi yoxdur. Sonra isə bura biraz yağ vuraq. Və arxa stoyka dəmir salaq. Bunu da salandan sonra qaykasının yerinə bağlayın. Hazır. Söktüyümüz ardıcılıqla da yerinə yığırıq. Buradakı boltları yerinə bağlayırıq. Sonradan amortizatoru yerinə bağlayırıq. Quş iteri də bağlayırıq. Hazır. Bu iteri söktüyümüz ardıcılıqla yerinə yığdıq. İndi isə keçək tormuzu tənzimləməyə.
Hormozu təmizləyəndə bu qayqanı sıxırıq. Ulaqda kimi ki təkər fırlatırıq, sürtünürsə əgər. Təkəri gördünüz, saxladı. Əgər belə kimiş təkəri saxlayırsa, bir-iki aborot da geri qaytarırıq. Çünki əldə boşluq olsun biraz. Hazır. Bugünkü videomuz bu kadar.